babaya ve vəfa Knyaz qızı. Baba ev Şamsı Knyaz oğlunun bacısıyam. Biz bir bacı bir qardaşıq. Atam anam burada olmayıbdı. Qardaşımı evdə öldürüblər, mənalı şəkildə öldürülübdü. Heç kəsin xəbəri olmayıbdı. Mən də bu kənddə yaşayıram. Daim də bizlə qonşudur. Neçənci ildə öldürülüb? Qardaşım 2016-cı ilin noyabrın 6-sı. Yəni bizim polisdən, müstəntiqdən aldığımız məlumata görə həmin vaxt öldü. Biz qardaşımın meydini gedib morqdan tapmışıq. Şəxsən mən gedib tapmışam. Məni burada Sabunçu rayonunun demək, prokurorluğunun birinci müavini Nazim Xudiyev var. O məni burada alladıb ki, xəstəxanadadır, Maştağada. Getmişəm, orada heç kim yoxdur. Deməklə, mənim qardaşım orqdadır. Hadisə olan ev buradır, amma hadisələr bir-birini tamamlamır. Nəyə görə tamamlamır? Mənim qardaşımın bu evdə heç bir qan izi olmayıbdır, yəni burada. Yəni burada öldürülüb qardaşınız bu evdə. Bəli, bax bu qan ləkələrdə görürsünüz qaşınıbdır. Divarlardan qaşıyıblar. Bunu yaz vaxtı qaşamışıq, əl izləri idi. Qardaşımın əli yəqin ki, gedə-gedə dəyib buralara əl izləridir. Baxın, mənim qardaşım burada neyinibdir? Qardaşım gəlib qapıda, bax burada yıxılıb, qan oradaymış. Başqa yerdə bir də yataq otağında idi qan. Onları mən özüm əlimlə təmizləmişəm. Eşdə də hələ çoxunun qanlı, demək, əskirlərinin sulu olduğu özüm öz gözümdən görmüşəm. Bax, buraları hamısı qan izləri idi, görsünüz. Buraları özümüz qaşımışıq, görürsünüz, bax, xarş edirəm, çəkin, çəkin. Mənim qardaşım gəlib, burada çöküldü, buradan o inə, qapı açılmayıb ki, qapını bağlamışmışlar. Mənim qardaşımın telefonu yoxdur, telefonu ilə kimlərə zəng eləyib, nə eləyiblər, nə başına nə oynatıblar, qəşək bilirlər özləri. Bu gizli işin sirri nəymiş ki, mənim qardaşım öldürmüşdürlər, hadisədir, biz demirik ki, ola bilər insandır. Öldürmüşdür, çağırardı, qızını götürüb gedərdi, çağırardı, gələrdi, deyərdi, ay bala. Təcili yardım vardı, dövlətin polisi vardı. Mənim qardaşım sahabsız deyirdi ki, demək sahabsız biliblər də mənim qardaşımı bu günə qoyublar. Mənim qardaşımı 3-4 saat arda saxlayıb, o heç kimə məlum deyir. Bu Sultan Mirzəyev nədir ki, özünü nə hesab edir? Pulu var deyin, öldürməlidir. Sultan Mirzəyev Günər Mirzəyevanın atasıdır. Günər Mirzəyev yanı... Gəlindir, bəli. Qardaşımın yoldaşıdır. Ondan sonra Günər Mirzəyev onun oğludur, Sultan Mirzəyevin oğludur, gəlin Günər Mirzəyevanın da qardaşıdır. Mənim qardaşımın evində, gizli surətdə, qapını necə açıblar, necə meyid aparıblar, bax, buraların hamısını qanın təmizləyiblər. Paltar yuan maşınına qədər qanlı paltarları atıblar. Qız ifadə verir ki, mən bu mətbəx çağı ilə mən bu adamı öldürmüşəm. Ay qardaş, bunun boyu 1 metr 20 santımdır. 1 metr deyə mənə başıma vurdu, mən əldim 1 metr 20 santım əylərdə. Sonun üstündə çörək dorğuydum. Bu adamın vurduğu bıçaq, klyonkalı bıçaqdır. Yaşı, sən çörək dorğadığın yerdə, əlini sən aşağı. Bu təzə klyonkalı bıçaq sən havaq getdin, gətdin. Bir danışanda məndik bir-birini tamamlamalıdır. Yəni, qardaşınız bu kuknada öldürülür. Yəni, mənim qardaşımın bu kuknada öldürübdür. Səhərin gözüm açılmamışdan bu kuknada dağı düşəcək nə idi ki? Deyir, arxamdaydı. Bıçağı fırlatdım, mən arxadaydım, fırlatdım, tumluyanda getdik, deyirdi şah damarına. Niyə bu, nə idi? Rekert idi, nə bilim axı, sərras atıcı idi, nə idi ki, mənim qardaşımın bir bıçaq atmağına 9 dəfə izahat dəyişib. Ağır cinayətlər məhkəməsində deyirlər ki, məhkəmədə izahat verir ki, deyirlər ki, Sabunçu rayon işi pis aparıbdır da, yəni səhv aparıbdır. Səhv aparıbdır, qaytarındalar zəhmət çəkin, işi araşdırsınlar. Demək, bir ildir ki, bizi beləncini avara qoyublar, buradan ora, oradan ora, işi də səhv aparıblar. Belə, nə olar, bu nədir? Adiyyat orqanına hara müraciət edir? Hər yerə müraciət edirəmişik, hər kəsin qəbulunda olmuşuq, hər kəsin qəbulunda. Nə deyirlər? Deyirlər, araşdırılacaqdır. Bütün məktublar gedir, deyirlər, araşdırılacaqdır. Baş prokurora qədər ərzəmiz var, müraciətimiz var. Faktla bağlı sizin gəliniz həbs olunub, nə qədər həbsdə qaldıqdan sonra azarlığa buraxılıb? Demək, faktla bağlı biz bilməmişik. Özləri dedilər ki, qızdır günahkar, yanı qız eləyibdir. Ailə daxili münaqişə deyirlər. Onda olubdur. Bunu tutdurlar, bir il saxladı, bir il 11 gün saxladılar Kürdəxanı təzrizxanasında. Məhkəməni elədilər. Məhkəmədə 9 il prokuror durdu, iş oxudu. Buna da məhəl qoymadılar. Gündə 5 dənə sonra məhkəmə oldu, dedilər ki, qız özünü vurdu ürək keçməyə, ay, havar təcili yardım, adam öldürəndə hələ təcili yardım çağırmırdılar, buna məhkəmədə təcili yardım çağırır.
çağırırlar. Hansı hara məhkəmə? Ağır cinayətlər var. Bəli, hansı hakim? Cavid Hüseynov rəhbərlik edirdi. Hakim Cavid. Bəli, hakim Cavid Hüseynov. Sonra məhkəmədən qızı maddəni dəyişiblər, maddə eliblər 100 demək 24-ün birinci maddəsinin qızı ötürüblər ki, ged evində uşaq uzadı. Qatil deyə uşaq saxlaya bilməz bu. Hansı qatil onu uşaq verir? Siz hesab edirsiniz ki, gəliniz öldürüb onu, yoxsa? Yox, biz hesab eləmirik gəlinimiz öldürüb. Bu boyda gizliliyin altında nə var? Kimlərdən şübhələnirsiniz? Kimlər eləyir? Biz deyirik çıxarsın ortaya. Hakim eləyib ki, qız gedəndə mən qapıda oturmuşdum burada da aslında. Mənə dedi ki, mən eləməmişəm. Əlim belə qoydu üzünə, tez polislər atdı maşına. Dedi, mən eləməmişəm. Kim eləyib çıxsın orta, qızı danışdırsınlar çıxacaq. Bu bir ikinci qalan yerdə, qardaş, mən bu sözü deyim. Mənim qardaşımın qanı ortada olarla evdə ayını axtarmışlar axı aparmağa. Bütün sənətləri töküblər yerə, qanı ayaqqabı ilə ayaqlayıblar, o sənətlərin üstündə belə gəziblər oynadı yana. Siz həmin yerə getdiniz, hadisə yerinə gəldiniz bura. Bəli. Burada baxın, nə isə gördünüzmü bir... Məsəl üçün, öldürən, şübhə eləyən nələrsə sizə rast gəlir. Burada düzdür, bəzi dəlilləri, çünki qapıdan, pəncərədən iki dənə çaşqası atılmışdı, bax, divara dəyib, tökülüb yerə qırılıbdır. Onu kim atıb burdan? Əgər mənim qardaşım sağ olmayıbsa. Ondan əlavə, bəzi dəlilləri bizə Sabunçu rayonunun, prokurorluğunun əməkdaşları sayəsində sağ olsunlar. Əlimizdən yoxa çıxartdırdılar, amma bir dənəsi qalıbdır. O da bu xurustan kül qalıbdır. Mənim qardaşım kül siqaret çəkmir. Onun qaynı siqaret çəkmir, qaynatası siqaret çəkmir. Bu siqaret çəkən özəl qonaq kimidir ki, ona xurustlar kül qabı gətiriblər. Hərsiz hadisə yerində bu kül qabını tapdı. İçində də siqaret kül. Bəs ekspertizə verilməyib bu kül qabı kül? Verilməyib, yox. Dedilər ki, bunu prokurorluq çəkibdir, ekspertiziyə verməyin. Biz də saxlamışıq. Prokurorluq gəlmişdi burada siqaret çəkib iş görməyə, yoxsa hadisə araşdırmağa. Demək, burada indi hal-hazırda yığılıb, çölə yığılıbdır veşi. Burada spalni mebel vardı, o mebelin qabaq tərəfi, yorğan döşəkdə qan ləkələri vardı, bir də mebelin krafatın baş hissəsində idi qan ləkələri. Bütün uşağın krafatına qədər qan çıldıramışdı. Şkaflar vardı, komodlar vardı, onların üstündə qan ləkələri. Sulu əsgilərlə yoyulub, sıxılmışdı sulu qanlı sulu əsgilərlə. Demək ki, buranın suyu dağıtlamışlar. Mənim qardaşım mətbəx münaqişəsində öldürülmüyü. Ve mənim qardaşıma nə verdilər? Yatdıq yerdə öldürüm. Mənim qardaşım bu evdə gəldi, nə gördü, nəyə şahid oldu, nə üstünə çıxdı, nə oldu ki, belə gizli surətdə. Bax, o ev görsənir, o evdə bizim mesestradı tip işçisidir, çağıra bilərdilər. Bizdən bir balaca aralıda yenə bir tip işçisi var, çağıra bilərdilər. Qonşuluqda daim var, çağıra bilərdilər, çağırmayıblar. Mən bu kətdə yaşayıram, 1 kilometr aramız var, zəngirliyədi qızın götürüb gələk. Bizim nə yasımıza gəldilər, nə bizim qardaşımı bitdiyadılar, dedilər elə, qızım qanmayıb bu işi görübdür. Beləcə, lap belə olacaq nə hadisə baş vermişdi ki, qızı öldürmüşdü, özü öldürmüşdü lap. Bizə qaranlıqdır, biz bilmirik bu evdən nələr... Sonda müraciətiniz nədir, kimlərdir, kimlərsiniz? Mən sonda müraciətim, burdan üzümü tuturam dövlətim prezidentinə, bir də vitsə prezidentinə, Mehriban xanıma. Mən deyirəm ki, xaiş edirəm, sizə yazdığım ərzələri, məktubları çatdırmırlar. Xaiş edirəm, bizə kömək eləyin. Mənim atamın 72 yaşı var, anamın da 65 yaşı var. Mənim atam anam bu yaşında oğul qazancı yeməlidir. Ta düşüb prokurorluq yazmalı deyir ki, bizə kömək eləyin, bu işin üstü açılsın. Mənim qardaşımı hər kim öldürüb, getsin cəzasını çəksin. Nə cəzirlər işdə? Əgər bir insanın ölümü bir ildir, bir insanı demək ki, öldürürsən, gedib bir il yazırsan ki, yatırsan, çıxırsan, gedirsən, yazırsan da belə çıxır. Mən xaiş edirəm baş prokurorluqdan, Zakir Qaralovdan, mən xaiş edirəm Ramil Usubovdan, siz radarları çıxardıblar, yoldaş Ramil Usubov. Xaiş edirəm, alın onlara, baxın, radarda nə maşının içi görsənir, nə nömrə görsənir. Maşını bir arxadan çəkiblər alt tərəfdən, bir də qabaqdan nömrəni çəkiblər. Başqa heç bir yer görsənir, xaiş edirəm sizdən. Dövlət məmurlarından xaiş edirəm, deputatlardan xaiş edirəm, əzələri yazmışıq, hamısına qədər gedibdir. Bizə kömək eləsinlər. Mehriban xanım, sən də almasan, xaiş edirəm bizə kömək elə. Məktubları aç, bax gör bu... Nə iş törədirlər burada? Kimisə pulu varsa bizim pulumuz yoxdur. Mənim qardaşımı öldürənlər getsin cəzasını çəksin. Mən pul istəmirəm, iş istəmirəm, ev istəmirəm. Mən deyirəm, mənim qardaşımın qanı yerdə qalmasın. Mənim qardaşımın başına belə gizdə oynatsınlar, getsin cəzasını çəksin.